Salam, Bakı şəhəri Xətai rayonu 24 saylı tam orta məktəbin fizika müəllimi Bağırova Aynürə. İnsanlar çox qədim zamanlardan bu günümüzə qədər müxtəlif yanacaqların yandırılmasından alınan istilik miqdarından, qidanın pişirilməsində, otağın qızdırılmasında, müxtəlif quruqları hərəkətə gətirilməsində və s. də istifadə edirlər. Hazırda məişət və texnikada hansı yanacaq növlərindən istifadə olunur? Yanacağın yanması zamanı ayrılan istilik miqdarı nədir? Yanacağın yanması zamanı ayrılan istilik miqdarı nədən asılıdır? Bunu hesablamaq olarmı? Bugünkü dərsimizdə biz bu suallara cavab verməyə çalışacağıq. Təbiətdə müxtəlif yanacaq növü mövcuddur. Odun, torf, daş kömür, neft, təbii qaz, spirt, benzin, dizel yanacağı, barıt və s. Lakin məişətdə elə yanacaq növlərindən istifadə etmək əlverişlidir ki, onlar təbiətdə geniş yayılsın, asan əldə edilsin və daşınsın. Yanma zamanı böyük miqdarda istilik ayrılsın, tumlantısı az və zərərsiz olsun. Yanacağın tam yanması zamanı ayrılan enerji yanacağın yanma istiliyi adlanır. Yanacağın yanma istiliyi yanacağın kütləsindən və növündən asılıdır. Böyük Q bərabərdir, kiçik Q vurulsun M. Burada böyük Q yanacağın yanma istiliyi, M yanacağın kütləsi, kiçik Q yanacağın xüsusi yanma istiliyidir. Yanacağın xüsusi yanma istiliyi eyni kütləli müxtəlif növ yanacaqların tam yanması zamanı ayırdıqları istiliyi fərqləndirmək üçün istifadə olunan fiziki kəmiyyətdir. Yanacağın yanma istiliyinin düsturu kiçik Q bərabərdir, böyük Q bölünsün M. Burada Q yanacağın xüsusi yanma istiliyi, M yanacağın kütləsi, böyük Q yanacağın yanma istiliyidir. Tərifi: yanacağın xüsusi yanma istiliyi 1 kg kütləli yanacağın tam yanarkən ayrılan istilik miqdarına bərabər fiziki kəmiyyətdir. Yanacağın yanma istiliyinin vahidi modulda Q bərabərdir, 1 jol bölünsün kilogramdır. Bu ölçü vahidinin isə tərifi belədir. 1 kilogramda joul elə yanacağın xüsusi yanma istiliyidir ki, bu yanacağın 1 kilogramı tam yandıqda 1 joul istilik miqdarı ayrılsın. Yanacağın xüsusi yanma istiliyi yanacağın növündən asılıdır. Cədvəldə siz bəzi yanacaq növlərinin təcrübədən təyin edilmiş xüsusi yanma istiliklərini görürsünüz. Məsələn, cədvəldən görünür ki, benzinin xüsusi yanma istiliyi 44 megajoul bölünsün kilogramdır. Bu o deməkdir ki, 1 kilogram benzin yandırıldıqda 44 megajoul, yəni 44 milyon joul enerji ayrılır. İnsan orqanizmində maddələr mübadiləsi qəbul edilən qidanın yanması prosesində ayrılan enerji hesabına saxlanılır. Qidanın yanması dedikdə, ondakı zülal, yağ və karbohidratların oksidləşməsi reaksiyaları nəzərdə tutulur. Beləliklə, insan orqanizmində yanacaq onun hazır şəkildə qəbul etdiyi qidadır. Qida məhsulları da yanacaqlar kimi müxtəlif xüsusi yanma istiliyinə malikdir. Cədvəldə siz bəzi qida məhsullarının orqanizmində xüsusi yanma istiliyini görürsünüz. Məsələn, kərə yağının insan orqanizmində xüsusi yanma istiliyi 32,7 megajoul bölünsün kilogramdır. Bu o deməkdir ki, insan 1 kilogram kərə yağını qəbul edibsə, bu qədər yağın bədəndə yanması zamanı ayrılan enerji 32,7 megajoul, yəni 32 milyon jouldur. Günə baxan yağında isə bu enerjinin qiyməti daha çoxdur. Bu enerji hesabına insan orqanizmində maddələr mübadiləsinin pozulmasının qarşısı alınır. Demək, insan orqanizmi üçün yağın qəbulu çox faydalıdır. Beləliklə, dərsimiz sona çatdı. Sağ olun.